Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və bugünkü qonağım keçmiş səfir İsfəndiyar Vahabzadədir. İsfəndiyar bəy ilə ölkə gündəmi barədə danışacaq. İsfəndiyar bəy, xoş gəlmişsiniz. Çox sağ ol, xoş gününüz olsun. Son günlərin, daha dəqiq desək, ölkənin gündəmini zəbt edən ən əsas məsələlərdən biri Nərmin Şəhmarzadə adlı xanımın, özünü psixoloq adlandıran xanımın Mübariz İbrahimov haqda dediyi fikirlərinə sizin münasibətiniz. Olar, mən bir iki dəqiqə bir məsələni aydınlıq gətirim. Çünki mənim sosial şəbəkələrdə olan çıxışımdan sonra şərhlərə baxıram, şərhləri oxuyuram. 99, tam 199 faizi demək olar ki, mənə təsdiqləyir, amma 1%-dən də aşağı bir hissə var ki, onlar deyirlər ki, niyə vəzifədən çıxandan sonra bunu deyirsən. Mən çatdırmaq istəyirəm bu cəmadın nəzərinə ki, mən vəzifədən, heç kim məni vəzifədən çıxartmayıb. Mənim vaxtım bitib, səfir ömrü boyu qala bilməz axı bir yerdə. Vaxtım bitib, məni geri çağırıblar. Hətta vaxtından da artıq qalmışam. Bunu da nəzər almaq lazımdır. Geri çağırılmışam. Heç kim mənə vəzifədən geri almayıb. Bu bir. İkincisi, mən sözümü həmişə demişəm. Həm 99-cu ildə, həm 2000-ci ildə, həm nə bilim, indiyə qədər mən həmişə öz sözümü demişəm. Amma ondan sonra indi bu sosial şəbəkələr dünəndən çıxıb da, səhv eləmirəmsə. Sosial şəbəkədə mən hardan bax da bu çıxış eləyə bilərdim axı. Ondan əvvəl qəzet vasitəsində mən çıxış eləyirdim, fikirlərimi bildirirdim. Mənim özümün məxsus fikirlərim var. Mən nə müxalifətdən, nə qədər nümayəndəsiyim. Sadəcə olaraq mənim özümün fikirlərim var ki, həmişə o fikirlərimi mən demişəm. Mən əqidə adamıyam, öz fikirlərimi həmişə mən demişəm. Müxtəlif qəzetlərdə demişəm. Ona görə də, necə deyirlər, mənim dediklərim bəlkə kiminsə xoşuna gəlmir, bu özü bilər. Amma mən həmişə öz fikrimi demişəm. O ki, qaldı bu Nərmin Şahmarcad haqqında siz söz soruşdunuz. Bu məsələyə birbaşa yanaşmaq düzgün deyil, mənə belə gəlir. Buna müxtəlif aspektlərdən yanaşmaq lazımdır. Məsələn, birincisi belədir ki, görünür bu qız, bu qadın, kimdirsə bilmirəm, bu, deməli, kimsə tərəfindən öyrədilib. Bunu belə başa düşmürlər. Kiməsə tərəfindən bu örgədilib, bu çıxıb ki, qoy deyim, ajataj yaradım. Ölkə gündəmini dəyişmək istəyirlər, belə deyil. Mən belə başa düşdüm, bəli. İlk növbədə belə başa düşdüm ki, bu nəsə, deməli, kiməsə tərəfindən örgədilib. Amma kimlər tərəfindən örgədilibsə, çox naşıcasını örgədilib. Bir samballı adam tapaydılar ki, o məsələn bu sözü deyərdik. Bu qızın adı heç yanda yoxdur. Bu belə. İkincisi, əgər ikinci cəhətdən yanaşıqda, bu qızda mən günah görmürəm. Bu qız görünür, ətrafına baxır, görür ki, dövlət idarələri bu şəhid ailələrinin necə münasibət bəsləyirlərsə, bu da bu aspektdən çıxış eləyir. Görür ki, şəhid ailələrinin o qapıdan bu qapıya, bu qapıdan o qapıya qovurlar, hətta prezident administrasiyasını qarşılayırlar, itəliyiblər bir şəhid anasını, bir şəhid övladını deyəsən bir aylıq da həbs eləmişdilər, səhv eləmirəmsə, 15 gün həbsinə əvəzləşdirdilər, çox humanist bir addım atdılar, çox sağ olsunlar. Sözsüz ki, bu ironiyə mən bunu deyirəm. 6400 dollar bu nə olan şeydir ki, bunu verə bilmirlər şəhid ailələrinə. Bu qız da fikir verir, görür ki, necə münasibət bəslənilir, deyir, erməni mənim düşmənim deyil. Erməni kim güllə atırsa, o səhv iş görür. Deməli, artıq bu dən səhvdir, toxum səhvdir artıq. Bu toxum da cücərməlidir, öz bəhrəsini verməlidir. Üçüncü cəhətdən yanaşıqda bu qadın görür ki, artıq mən sifətinə, şəklinə baxdım, gördüm ki, bunun, mən bilən 30-dan çox yaşı var, fikirləşir ki, həyatda işlə nail ola bilməmişəm. Qoy, bunu deməklə nəsə bir nəzər diqqətini cəlb eləyim, bir diqqət mərkəzində olum. Mən belə başa düşdüm. Və bunun səbdiyi bu toxum da çox pisdir. Və sonra deyir ki, erməni bizim düşmənimiz deyil. Və bunun bir daha, nəinki psixoloq, savadsız olmağının bariz nümunəsidir ki, bu deyir ki, erməni bizim düşmənimiz deyil. Mən dəfələrlə demişəm, yenə də deyirəm ki, erməni bizim biniyə qədimindən düşmənimiz olub və bu dünyanın ən son ucuna qədər də düşmənimiz olaraq qalasıdır. Barışıq ola bilsin, olsun, sülh olsun, amma bu heç nə dəyişməyəsidir. Necə ki, Çinin ən böyük düşməni türkdür, heç arada sərhədlər də yoxdur. Və bu nəsil bə nəsil keçib, yetişməkdə olan gənc nəsil bu günlərin Çində Türkiyə görən gözləri yoxdur.
Uyğurları necə deyirlər, sıxırlar. Çünki bunlar türk kökənlidirlər. Bu qızın dediyindən sonra belə məlum olur ki, əgər sabaların müharibə olsa, heç kim getməz, hərçəndə müharibə olmayasıdır. Bir mənalı şəkildə müharibə olmayasıdır. Bu qızın dediklərindən sonra belə məlum olur ki, heç kim öz övladını müharibəyə göndərməz. Bu da fikirləşir ki, mən getsəm müharibəyə, başıma bir iş gəlsə, sabah ya mənə deyəsirlər, mən düzgün iş görməmişəm, bu nərmin kimlər çoxdur, deyəsir, düzgün iş görməmişəm. Və yaxud da deyib, başıma bir iş gəlsə, mənim ailəmə kim baxasıdır? İki uşağım var, bir uşağım var, bunlara kim baxasıdır? Qan pulunu ala bilmirlər bunlar. Ona görə bu da müharibəyə getməyəsidir. Amma bir məsələ mən nəzərə çatdırmaq istəyirəm ki, müharibəyə dəvətnamə ilə çağırmırlar, əmrlə çağırırlar. Necə ki, mən 40 il bundan qabaq müharibədə olmuşam, bir də müharibə nə olan şeydir. O polislər ki, bu qadını itələyirlər, bunların heç bir müharibə nə olduğunu görməyiblər. Müharibə dəhşətli bir şeydir və bəyənmədiyimiz Sovet dövründə yadıma gəlir Tibb Universitetinin yanında bir mağaza var idi. Əfqanlara, yəni milliyyət əfqan yox ha, əfqanlar hər vaxtını xidmət edənlərə bu mağazadan ərzaq verirdilər. Nu, nədən, nəyə güclərə çatırdısa bu Sovet quruluşunun? Bir kilo yağ, deyə, yarım kilo qreçka, bir paçka siqaret. Yəni, biz də deyirdik ki, hə, nəsə eləmişik, bizə buna görə bir şey verirlər. Amma bu, gör, neçə ildir ki bu şəhid ailələri nə zaman şəhid olublarsa, bunlar hələ qampını ala bilmirlər. Bu, həqiqətən dözülməz bir şeydir. Əgər sabah yenə təkrarlı ilə müharibə olarsa, heç kim öz övladını müharibəyə göndərməz. Və yaşı, əskəri yaşına çatandır, evli adam da varsa, deyər ki, mən nə gedim müharibəyə? Sizin bir fikriniz yadıma düşdü. Müsahibənizdə demişdiniz ki, hakimiyyətdə Ermənistanla əlaqəsi olan, ailəsində Ermənistanla əlaqəsi olan çox adamlar vəzifədədir. Bəlkə elə bu xanım da onların əlaltısıdır? Valla, hər şey ola bilər. Hər şey ola bilər. Bilirsiniz, mən bir şey deyim sizə. Diplomatiyada belə bir söz var. Bu, diplomatiyanın ana xəttini təşkil edir. Siz mənə bir söz dediniz, mən inandım. Siz təkrarladınız, mən şübhəyə düşdüm. Siz üçüncü dəfə dediniz, mən bildim ki, siz mənə aldadırsınız. Bildiniz? Deməli, artıq nə qədər vaxtdır o qapıdan bu qapıya, bu qapıdan o qapıya gedirlər, bunlar ala bilmirlər. Görünür, belə ortalığa atıblar ki, kim ki Erməniyə güllə atıbsa, deməli, düşməndir, yaxşı iş görməyib. Bu da fikirləşir ki, mən nəyə görə ki, sabah gedim müharibəyə, pis iş görürüm, mən də getmirəm müharibəyə. Bir söhbət bundan gedir. Mən üzr istəyirəm. Hərdən mənə bir dəhşət də götürür ki, mən hansı ailədən çıxmışam, bilirsiniz siz bunu. Atam akademik, deputat, amma müharibəyə mən 3 aydır üzr istəyirəm, ailə qurmuşdum, mən getdim müharibəyə. Çünki bildim ki, Sovet quruluşdur, mənim cibimdə partiya bileti var, mən getməliyəm, mən inanmırdım partiyaya heç zaman. Amma bildim ki, əgər mən bu çağırırlarsa, mən getməliyəm. Amma həqiqətən indi bu, indi heç kim demir ki, kim Əfqana güllə atıbsa, o düşməndir, bunu Rus bunu demir. Kim Almana güllə atıbsa, o düşməndir, bunu demir. Amma bu qız deyir ki, kim Erməni güllə atıb, həmən bu, cavan, özür istəyirəm, Mübariz İbrahimov, nər kim oğlan idi? Səndən ötürü getdi döyüşdü də, düzdür. Siz bayaq sözlüdürüz, yəqin ki, elə budur. Onun özür istəməyini səmimi qarşılayırsınız? Qətiyyən. Qətiyyən. Ermənistandan danışdıq, Qarabağdan danışdıq. Belə bir fikir var ki, 5 rayonun qaytarılması müqabilində Rusiya və Belarusiya orduları ora yerləşdirilsin. Sizin buna münasibətiniz? Bilirsiniz, 5 rayon qaytarılacaq. Bu, bugünün söhbəti deyil, bu dünənin söhbəti, çoxdanın söhbətidir bu söhbət. Bu söhbəti həmişə deyirlər. Amma bir şey nəzərdən qaçırmaq lazım deyil ki. Bunu mən eşidəndə, bunu mən adətən oxuduqlarımı deyirəm. Bunu mən Musavat qəzetindən oxumuşam. Bir dəfə də mən oxuduğumu demişdim, mən yadınıza gəlirsiniz. Bu, adını çəkmək istəmədiyim bir özünü jurnalist adlandıran, həqiqətən adını çəkmək istəmədiyim, adı üstündə olan bir nəfər dedi ki, bəs belə-belə, Abel Məhərrəmov kimi dahini mən adını hallandırmışam. İndi bu da bir növ başqa bir üsuldur da. İndi bunu dedi, amma bunu adamın çatırsa cəsarəti, əvvəlcə Musavat qəzetində bu sözü deyərdi. Çatmırsa cəsarəti, mən onun ağzına sıxışan söz deyiləm. 100 dəfə ağzını böyük açmalıdır ki, mən bu adamın ağzına sıxışım.
Mən elim nə doktoruyam, profesoruyam, sən həyatda işlə nail olmayan bir adamsan. Ona baxanda mən istəyəm cavab verim. Sonra mən baxdım, görürüm, ilahi pərverdikara. Bütün mənim yerimə o qədər söz deyiblər ki, mən demək ehtiyac da qalmayıb. Mən bir ancaq onu deyə bilərəm ki, Allah Cəlal Əliyevə rəhmət eləsin. Bir dənə bunu deyə bilərəm. Bildi kimlə danışsın, şahidim. Amma o ki, qaldı bizim o 5 rayon məsələsinə. 5 rayon məsələsini mən oxuyanda, yenə qəzetdən oxumuşam bunu, dövr mətbuatdan. Belə bir yaxın keçmiş yadıma düşdü. Bilməm, sizin yadınıza gəlməz yəqin ki. Misirlə İsrail döyüşü müharibəsində Sina yarımadasından qaytarılması. Mənim xəbəriniz varmı, yoxsa yox? Camp David müqaviləsindən. O zaman 79 ilə 78-ci illərdə Ənvər Sadat Butros Qalini, Misirin xarici işlər naziri təyin elədi. Və o zaman bu da ki, Misirin çox böyük, necə deyilər, qəzəbinə tuş gəlmişdi. Çünki Butros Qali özü ərəb deyildi. Kopt idi milliyyətçən, qipt, eşmisi belə millətdən. Və həyat yoldaşı bunun yahudi idi. Həyat yoldaşı yahudi olan bir adam gəldi oldu Misirin xarici işlər naziri və bir ildən, il yarımdan sonra, uzaq 2 ildən sonra Sina yarımadasını güya ki, İsraildən aldılar, verdilər Misirə. Və nəticədə Misirin burada ancaq 2000 daxili qoşunu iştirak eləyə bilərdi. 2000 ancaq ona hüquq çatırdı. Və bu da avtomat silahdan gəzdirmə ixtiyarları yox idi. Ancaq tapanca ilə gəzirdilər. Amma İsrail qoşunları burada at oynadırdılar. Və Misir də və Ənvər Sadat da bunu Misir xalqının böyük qələbəsi kimi sırmaq istədi ki, bax gördünüz mən qələbə qazandım. Sina yarımadasını aldım. Amma əslində Sina yarımadası Gənə İsrailinki idi. Mən ona görə deyirəm ki, bu təsəvvür edin ki, İsraillə müharibə dövründə xarici işlər naziri oldu həyat yoldaşı yahudi olan bir adam. Bu da gəldi oldu xarici işlər naziri. Hətta bunu Minahem Begin eşitmişsiniz də. İsraillə olmuşdu xarici işlər naziri. Minahem Begin də bir dəfə bundan görüşündə demişdi ki, yaddan çıxartmayın ki, bizim hər ikimizin həyat yoldaşı yahudidir. Yeri gəlmişkən, Kissinger'in sizə salamı var. Yəni, səni buna görə oturublar ki, bu vəzifədə. Sən buna gedəsən. Bu da getdi təslimçilik siyasətinə getdi. Amma dedi ki, o bizim qələbəmizdə Sina yarımadasını almışıq. Amma indi bundan başqa, əgər belə bir hadisə baş verərsə, belə bir hadisə olacağı təqdirdə, Rusun, Belarusun nə işi var mənim torpağımda? Mən gedə bilməyim, mən Azərbaycanlıyım, Belarus Rus gəsin olsun orada. 5 rayonu mənə qaytarırlarsa, söhbət Kəlbəcərdən və Laçından getmir. Amma Dağlıq Qarabağda otursun Rus-Belarus qoşunu, mən də baxım deyim, hə, torpaq 5 rayonu almışıq. Əvvəla söhbət gedə bilməz, bu belə, genə deyirəm, bu təslimçiliyin bariz bir nümunəsidir, amma Belarusun, Rusun nə iş var mənim torpağımda? Axı bizi 20 yanvar hadisələndə bizi qıran kim oldu? Biz 100 gün deyək ki, Sovet ordusu, Rus idi bizi qıran. Xocalı soyqırımında bizi qıran kim idi? Rus idi. Deyirik, 366-nı Sovet ordu. Rus-Rusdur da, nə fərqi var? Sovet olsun və yaxud da ki, kapitalist Rus olsun. Rus-Rusdur da, məni bu qırıb. O gəlsin, mənim torpağımda otursun, mən gedə bilməm o torpağa. Mən belə fikirləşirəm. Ayaz Mütəllibovun bu barədə bir fikri var. Deyir ki, Qarabağı geri qaytara bilməməyimizin səbəbi odur ki, Rus qoşunlarını buradan çıxartdıq. Mən artıq danışmışdım ki, Qarabağ geri qaytarılacaqdır. Bu fikrinə münasibətiniz? Çox mənfi. Mən bir dəfə çıxışlarım birinə mən demişdim ki, qan töküb torpağa alıbsa, qan töküb torpağa geri almalıyıq. Bilirsiniz, mən dünyanın ən inkişaf vermiş ölkəsində də işləmişəm, İsveçrədə. Dünyanın ən geri qalmış ölkəsində də işləmişəm, Əfqanistanda da. Amma belə bir şeyə mən rast gəlməmişəm. Bu arada çox ölkələr olub, mən olmuşam. Mən, necə deyirlər, avtobioqrafiyam bir 10-15 adama sığar. Amma məsələ bundadır ki, bunu mən Ayaz Mütəllibova hörmətim var, yaşlı adamdır, amma mənfi baxıram bu işə. Nəyə görə axı Rus məni qorumalıdır? Nəyə görə mən Rus qoşunlarını çağırmalıyam? Mən həmişə Rus qırıb da. Mən belə şeyə mənfi baxıram. Müxalifətin daim Azərbaycanın Şimali Koreya ilə müqayisə eləməsinə necə baxırsınız? Bilirsiniz, deyilər Şimali Koreya, Şimali Koreya, bunu sosial şəbəkələrdə mən oxumuşam. Bu mənasız müqayisədir. Çünki Koreya da
Ola bilsin bir Kim Çin'in yaxşı yaşayır, gözəl yaşayır. Amma heç bir nazir yoxdur, heç bir bölgə rəhbəri yoxdur ki, onun maşın parkı olsun, onun villaları olsun, onun nə bilim iqamətgahları olsun, Londonda villaları olsun, Dubai'de villaları olsun, Çexiyyədə nələri olsun, belə şeyləri yoxdur. Ölkə bilir ki, vəziyyət ağırda kasıbı, hamımız kasıb yaşayırıq. Amma son dərəcə böyük paradoks əmələ gəlir. Səlim Müslümov 5 mərtəbəli villa tikdirir, içində lifti də var. Amma adam var ki, bizdə podvalda da yaşamağa hüququ çatmır. Adam var ki, 2-3 milyard pulu var, maşın parkı var, adam var ki, avtobusa minməyə pulu yoxdur. Təsəvvür edirsiniz, adam var ki, həmən bu oliqarxlardan öz villasını qorumaq üçün 4-5 it saxlayır və hər bir itə də ayda 400, 500, 600 dollar xərc çəkir. Amma adam da var ki, o itin yediyinin yarısını yiyə bilmir, elə vəziyyət ağırdır. Sizcə bunların nəzarətsiz olmanın səbəbi kimdədir? Hamımızda. Sizdə də, məndə də, digərlərində də. Çünki belə ola bilməz ki, bu Sovet dövründə bizə deyirlər 5 ictimai siyasi formasiya var. Amma bu bizim yaşadığımız ictimai siyasi formasiya adı nədir, mən bilə bilmirəm. Bu nədir belə? Təsəvvür edin ki, Şimali Koreya, mən demək olar ki, sosial şəbəkələr çox nadir hallarda baxıram. Bunların kitablarını oxuyam. Çuçxedən tutmuş, Çuçxı Kimirsenin yazdığıdır. Ondan tutmuş digər Mansudun əsərlərinə qədər. Təzədən bir də mən deyim, bütün oxuya-oxuya gəlirəm, hər dəfə yeni bir şeylərlə mən üzbəüz qalıram. Və görürəm ki, belə ola bilməz ki, birinin, bax təsəvvür eləyin, Səfər Əbiyev, uzun illər burada işlədi, oldu müdafiə naziri. Sonra çıxdı üz usulu. Sadəcə olaraq utanmadan getdi oturdu Çexiyyədə. Şəhərdə villası, iqamətgahı, nə bilim, nəyi. Azərbaycanın necə deyirlər, neftinin yaxşı, yüksək olan vaxtı oturdun burada. Götürdün, indi oturmuşsan kənarda. Digərlər Zamirə Hacıyevadır, kimdir? Onun gündə saatını xərcə hesablamışdılar. Demişdilər, nə bilim, 4000-dir, 5000 pul xərcləyir. Adam da var ki, bizdə yarım kilo ət əsrət qalıb. Təsəvvür, hansı şey tərpədirsən, 2 milyarddan, 3 milyarddan danışır. Elnur Aslanlı, dedilər ki, 200 minlik saat taxır. Rüfət Aslanlı, özür istəyirəm. Rüfət Aslanlı, 200 minlik saat taxır, 500 minlik maşınla gedir. Fransada torpaqları var. Torpaqları, yaxşı. Sən, özür istəyirəm, bu maşın, bu vəzifədə olanda BMP-da gedib gəldi, avtobusdan gedib gəldi. Onda da görürdünüz ki, bu adam 500 minlik maşınla gedib gəldi. Həmin kamera görüntülərini bunlar hər gün görürdülər. Hər gün görürdülər. Vəzifədən çıxarılandan sonra. Hə, bunu deyən yoxdur ki, vəzifədən çıxarılandan sonra. Bunu desinlər. Abil Məhərəm haqqında dedilər, ay nə bilim, bağ belə gəldi, nə bilim, villaları belə gəldi, hər şeydən danışdılar. Siyahını qoydu Müsavat qəzeti ortalığı ki, filan yerdə bunun torpağı, filan yerdə maşın qarajı, maşın parkı, nə bilim, nəyi, villaları, hələ üzvə olanları dedilər. Adını çəkmək istəmədim, qayətdə dedi ki, mən də təyyarədə olmuşam, bu çaxır içib. Allah şükür dedi ki, billah, vallah, billah, çaxırı içilməyib. İndi bu kimi inanasan? Bilsiniz, bu cərbə paradoks əmələ gəlir. Kimin nəyi var, nəyi yoxdur? Deyirlər, korrupsiya qarşı mübarizə aparmaq. Bu, korrupsiya qarşı mübarizədir. Baxın, deyin, ay, Ehtibar Pirverdiyev. Sadəcə olaraq utanmaqla can qutarmaq olmaz. Sən filan qədər mal, əmlak yemirsən. Haradan səndə bular? Sən kasıb bir oğlan idin. Necə oldu birdən bəl sən qalqdın? Ay, Abel Məhərəmov, axı sən akademiksən, düzdür? Akademikin bu qədər var-dövət ola bilməz. Onun oğlu, səfir oğlunun məsələsi gündəmə gətirildi, ancaq üstündən keçildi o məsələni. Və hətta Xarici İşlər Nazirinin, Mətbuat Xidmətinin rəhbəri də buna ötəri yanaşdı. Sizcə bunun səbəbi nədir? Bunun səbəbi siz bildiyinizdir. Mən bildiyim qədər siz də bilirsiniz. Gətdi məsələ artıq. Axırda da elə məlum olasıdır ki, Xarici İşlər Nazirinin ən aşağı vəzifəli adamını tapasıdırlar ki, bu adam çaxıral verinə məşğul olurmuş, heç bu adamın çaxıralın dilinə çaxırın olduğunu bilmirmiş. Məhrumovun oğlu. Mən heç yəni püskünü arzulamıram, amma sadəcə olaraq bir şey bilmək istəyirəm ki, nə tər oldu, sən akademik olu ola, vaxtdan deputat olu ola, bu qədər mal, mülkiyyəsi olu ola, yaxşı deyə, hər reisində sən 50 min olsun da, 60 min.
pul götürəsən. Axı bu bir qədər düzgün deyil axı. Bunu hamı bildi. Hətta dünya mətbuatına da mən baxdım. Dünya çapında da bu getdi. Dünya yatmıyor. Dünyanın nəzərindəyik biz. Biz elə baxırlar ki, zərrəbinlə baxırlar bizə. Bunlar hardan səndə? Sizə də gəlmir bu klanların savaşının növbəti ssenarisidir. Hansı klanların? Hakimiyyətdə olan müxtəlif klanların. Çünki məsələ ortalığa çıxarılır. Amma bu, əvvəlcədən də məlum olan bir şey idi. Yəni, bunu görməməzdən gəlmək düzgün deyil. Bu, var idi və çıxarıldı ortalığa, bir anlığa vuruldu və sonra yenidən Bakı Dövlət Universitetində yenə dərs deməyə başladı və oğlunun məsələsi də yatırıldı. Səbəb nə idi? Məsələn, bu qədər şirtmək və sonra da üstündən keçməyin səbəbi nə idi? Valla, mən müxtəlif sosial şəbəkələrə də baxdım. Hətta İspaniyada da bunu dedilər, qəzetlərə də baxdım, oxudum. Bütün dünya çapında bu getdi. Valla, onu mən bilə bilmərəm. Bu nə idi? Birdən hər hansı bir oliqarx bir anlığa qalxır və dərhal da düşür ki, yaddan çıxır. Bir 3-4 gün gündəmdə olur. İndi bu qız da yəqin istədi ki, bu Nərmin Şahmarzadədir ki, bu da istədi 3-4 gün üçün, mən də tanıdım da, mən də yazığım axı. Hamı-hamını tanıyır, məni tanıyan yox, qoy mən də tanısınlar. Yəqin bu niyyətlə belə bir sarsaq bəyanət verdi. Sonra deyir, mən üzr istəyirəm, belə deməmişəm, ox yaydan çıxıb artıq. Sən nə demirsənsə artıq demirsən. Sonra da vaydı ki, mədunan oxudum müsavat qəzetində ki, mən geri çəkilməyəcəm. Bəli, dediyin üstündə dayanır, sadəcə olaraq üzr istəyir mübarizin atasından. Mən başa düşmürəm. Bilirsiniz, mən çox ölkələrə gəzmişəm, çox şeylərdən xəbərim var, amma belə bir hadisə, nə hadisə baş verir, mən bilə bilmirəm, belə haça-paça qalmışam, həqiqətən, bilmirəm nə deməkdir bunlar hamısı. Putinin kurs yoldaşı Yuri Şvets belə bir çıxışla çıxmışdı ki, Azərbaycan Maliyyə Naziri Samir Şərifov 3 ölkəyə agentlik eləyir. Onun bu fikri sizcə həqiqətə uyğundurmu, yoxsa şər böhtandı? Valla, mən Samir Şərifovu tanıyıram 92-93-cü ildən. Biz bir otaqda işləyirdik Xarici İşlər Nazirliyində. Heç nə deyə bilmərəm, bilmirəm. Bir, onu deyə bilərəm ki, yaxşı yoldaşdı, onu deyə bilərəm. Ona görə yox ki, vəzifədədir, yox, həqiqətən. Yaxşı yoldaşdı, onu deyə bilərəm. Xəlif Xələfovun Nazirə Kabinetinin aparat rəhbəri seçilməsinin təyin olunması necə qarşıladınız? Valla, Xəlif Xələfov deyil, o dövrlərdən tanıyıram, 93-dür, 92-dür, bilmirəm. Mən bir dəfə çıxışlarım birinə mən demişdim ki, Xəzərin statusunda məşhur olan adam, mən baxmışsınızmı, yoxsa cə demişdim, yoxsa başqa... İlk növbədə fars dilini bilməlidir. Fars dilini səli səviyyədə bilməlidir. Amma bu, indi dəyişib gedib, indi işləyir, necə deyərlər, Nazirə Kabinetində, bunu mən bir söz deyə bilmərəm. Nəyə görə getdi, necə oldu getdi? Onun orada olmağı bir effekt verəcəkmi? Nəyə? Yəni, o Xaricilər Nazirliyində daha effektiv ola bilərdi, yoxsa bu aparat rəhbəri kimi daha effektiv? Valla, bir 21-22 il bu işləyib Xaricilər Nazirliyində mavini. Mən bir effekt görməmişəm isə. İndi orada necə deyirlər, Nazirə Sovetinin, Nazirə Kabinetinin sədrinin mavini də deyilsə, kabinet rəhbəridirsə, mən bilmirəm nə effekt ola bilər. Ümumiyyətlə, mən bilirsiniz, təşkilat şöbəsində işləmişəm Sovetin dövründə, Şəhər Partiya Komitəsində. Təşkilatı işləyən xəbərim var, Orqadel deyirdilər, Orq işindən xəbərim var. Amma indiki bu quruluşda mən başlaya bilmirəm ki, nə nəyə qulluq eləyir, nə iş görür, onu bilə bilmirəm mən. Bilmirəm, Xələf Xələfov yerində qalsaydı, neyə bilərdi, indi ora gəyib neyəsidir, onu deyə bilə bilmirəm. Erman Məhməd Yarbudun məşhur çıxışından sonra dövlət strukturlarından demək olar ki, heç kim buna reaksiya vermədi. Və bu təzəlikdə Əli Həsənov belə bir çıxış elədi ki, məmurların xarici bilməsi onun üstünlüyüdür, amma Azərbaycan dilini mütləq bilməlidir. Bu gecikmiş bir şərh deyildimi? Onu Əli Həsənovdan əvvəl mən demişəm. Onu mən demişəm 1999-cu ildə.
Onu mən demişəm 2000-ci ildə. Ələsənov 20 il məndən sonra, 20 ilə yaxın vaxtdan sonra bunu deyir. Mən demişəm ki, hər bir vətəndaş, hər bir fərqi yoxdur. İlk növbədə öz ana dilini bilməlidir. Xarici dil bilirsə, bu bunun baş uzalığıdır. Amma xarici dilin üzərində, daha da üzr istəyirəm, Azərbaycan dilin üzərində, öz ana dilin üzərində xarici dili bilməsini qurmalı deyil. Bunu mən demişəm o vaxt. Mən yadına gəlir ki, bir dəfə qəzetdə yazmışdım, dilimiz qeyrətimizdir. Ona görə mən partiya töhməti almışdım. O məqaləyə görə mən partiya töhməti almışdım, dilimiz qeyrətimizdir. Bilirsiniz, biz kağız göndərirdik ki, şikayətçilərə kağız göndərir. Prosim vas, filan vaxtı, filan vaxtı, filan yerə gələsiniz. Xahiş edin, filan vaxt, filan yerə gələsiniz. Bu şikayət eləyən də məsələn alırdı, bunu oxuyurdu, başa düşmürdü. Bu bizsiz nə oxşayırdı? Məhəmməd Həsən əminin Xudayar bəydən şikayətini oxşayırdı. Gedir Rus pristavın qabağın qarşısında dayanır, bilmir nə desin. O bilmir Azərbaycan dilini, bu da bilmir Rus dilini. Bəli, mən bunu demişəm 99-cu ildə. Üzr istəyirəm, 89-a demişəm bu sözü mən. 89-88-ci illərdə mən demişəm ki, hər bir vətəndaş, hər bir Azərbaycanlı ilk növbədə öz dilini bilməlidir. Öz dilinin incəliklərinə qədər bilməlidir. Nəinki öz dilini, öz tarixini, ədəbiyyatını, incəsənətini bilməlidir. Gərək bu dili, bu dilə o qədər nifrət eləyəsən ki, bu dili öyrənməyəsən. Axı sən burada yaşayırsan, buranın sən çörəyini yeyirsənsə, buranın suyunu içirsənsə, sən ilk növbədə öz ana dilini bilməlisən. Bilirsiniz, mən baxdım Türk mətbuatına da, mənim o çıxışım da yazılmışdı, laf çoxdan da yazılmışdı, getmişdi Türk mətbuatındakı. Əcəba bu nasıl ola biliyor ki, bir dışları bakanı bilməsin öz kendi dilini. Ona görə nəinki bu ingilis dilini də bilməlidir, fransız dilini də bilməlidir, alman dilini də bilməlidir, rus dilini ilk növbədə bilməlidir. Bunu rus dilini bilməsi haqqında hələ o devirdə Seyid Əzim Şirvani demişdi ki, bilməsək dil əlacımız yoxdur. Belə bir söz demişdim. Yadınıza gəlir yoxsa yox. Seyid Əzim Şirvani də bunu deyir. Rus dilini bilməliyik, amma mən öz dilimi unudum və rus dilini bilim. Mən buna çox pis baxıram. Nə qədər insan çox dil bilirsə, bu yaxşıdır. Amma ilk növbədə sən öz dili bilməlisən. Amma həqiqətən siz düz deyirsiniz. Mən indi bax, siz dediniz, mən fikir verdim ki, dövlət idarələrindən heç bir rəhbər vəzifə tutan bunu ira tutmadı. Və nəyə görə məhz indi? Gecikmiş bu? Bu çoxdan gecikir. Bunu hələ sınıf çoxdan işləyir. Prezident administrasiyonu bunu çoxdan deməli idi. Bunu çoxdan deməli idi. Ümumiyyətlə, Azərbaycan dilini səlis bilməyən, Azərbaycanı xaricdə təmsil eləyə biləcək bir insanın bu posta bu qədər qalmaqaldan sonra, yəni bu heç bir dünya ölkələrində bunu bağışlamayacaqdılar. Niyə görə bizdə bağışladılar və o hələ də oradadır? Dünyada çox hadisələr baş verir. Elçi müəllim, çox işlər olur. Tək dillə iş bitmir. Həqiqətən. Bu adam dili bilmir. Bu, buna bağışlanmazdı. Bu, dili bilməlidir. Nəinki dilini, öz tarixini bilməlidir. Tək tarixin mənlə iş bitmir. Gərək bilsin ki, 1946-cı ildə nə hadisə baş vermişdi? 47-ci ildə. Nə hadisə baş vermişdi? Cənubi Azərbaycanda Azərbaycan ayrılmışdı İrandan. Və bunu bilməliydi bu. Və o zaman necə oldu ki, üç dövlət birdən yarandı. 47-48-ci ildə Ermənistandan yarandı. Böyük Ermənistan. Köç başladı, Azərbaycanlılar qovdular. İsrail yarandı və bir də Azərbaycan İrandan ayrıldı. Və bəla bundadır. Və bunu kökünmədi ki, Azərbaycan necə oldu 46-47-ci ildə? Səttarxan kim idi? Yaxşı, bu uzaq keçmişdi. Sonra deyək ki, son dövrdə olan Firudun İbrahimi, bunlar kimlərdir, bunları bilməlidir. Necə oldu demokratlar gəldilər bura, nə işləyirdilər bunlar? Və söhbət bunlar hamısını bilmədir. Bilməsə bu rəhbərlik etməz xarici siyasətə. Xarici siyasət bu deyir ki, bəli, sabahları məni təyin edirlər, mən gəldim, oldum xarici işlər naziri, mən bunları bilmirəm, mən ingilis dilini bilirəm, sözümü keçirəsəyim, yox. Kökünü gərək bilmək, hər şeyin kökünü bilmək lazımdır. Bəla bundadır ki, bunu bilən yoxdur və yetişməkdə olan gənc nəsillə bunu bilmir. Savadsızlar nəsli yetişir. Təhsil, bərbad haldadır təhsil. Yenə Misir Mərdanovun dövrünə təhsil bir balaca gözə gəlimli idi, bir balaca da olsun. Amma sonrakı devirlərdə təhsil bərbad hala düşüb. Onda belə çıxır ki, nərminlərin ortaya çıxmasının əsl səbəbi elə bunlardır. Bəli.
fundament, necə qoyulursa hələ davam eləyir. Mən üzr istəyirəm, bu sözə görə bu qız çox cavab verməlidir. Üzrünə iş bitmir, bəli, mən sana bir qəbahat bir söz deyim, qəbih bir söz deyim, sonra durum deyim ki, üzr istəyirəm, bağışlayayım, bilməmişəm. Bu, onu oxşayır. Bilirsiniz, İran inqilabında mən olanda 24-25 yaşım var idi, orada belə bir söz var idi. Deməli ki, öldürmüşdülər yüzlərlə adam, sonra da bağışlayın, səhv eləmişik, olub da. Sən bu boyda bu ruhunu incitmişsən, sən bu da 30 minə qədər şəhidin ruhunu incitmişsən sən. Deyirsən, erməni, mən erməni düşmən deyə bilmərəm. Niyə deyə bilməsən? Sən xəbərin var özündən. Bəlkə sən ermənisən. Bunu bilmək lazımdır. Şəhid ailələri də buna bir reaksiya vermədi. Sizcə? Şəhid ailələrinə gərək əvəzinə reaksiya verən olaydı. Mən dedim də, bu qız axı üç aspektdən misal gətirdim mən yanaşmanı. Birinci dəfə qız yəqin görür ki, necə deyərlər, heç kim buna əhəmiyyət vermir. Görür ki, necə bu şəhid ailələri münasibət bəslənilir, o qapıdan bu qapıya, bu qapıdan o qapıya qovurlar. Futbol topu kimi. Hətta prezident administrasiyanın qarşısında bir şəhid anasında itələdilər bu yıxıldığı yerə. Bu qız da deyir ki, yəqin pis şeydir də bu şəhid olmaq, vətən yolunda döyüşmək deməli pis şeydir. Ona görə bu qız bunu deyib, mənə belə gəlir. İkinci istib gündəmdə qalsın, üçüncü kimlər tərəfindənsə örgədilib. Örgədən adam da görünür bunu, bilsiz nədir, yaddan çıxartmaq istəyirlər, şəhid məsələsini. Yəni yaddan unudulsun, axı niyə unudulsun axı? Niyə unudulmalıdır? Allah atanızı rəhmət eləsin. Bəxtiyar Vahabzadənin belə bir sözü var idi. Xəyanət var, sədaqətdən yuxarı. Bəli, yuxarı, bəli. Nərmin kimi və digər məmurlar var ki, onlar adını sadaladıq. Villalar, xaricdə cürbəcür obyektləri. Onların timsalında bu xəyanətkarlarla nə qədər uzaq məsafəyə gedə biləcək? Elə mən istədim, bir, özümdən bir bədahətən bir şeir deyim, deyim ki, kişi var ki, alçaq kişi ondan yuxarı. Bu yiyir, dağıdır, sonra ki, mən sədaqətlə xalqıma xidmət eləyirəm. Hansı birini tərpədirsən, deyir, mən sədaqətlə xidmət eləmişəm. Səlim Müslümov deyir ki, mən sədaqətlə xidmət eləmişəm. Abilə Məhərimov deyir ki, sədaqətlə xidmət eləmişəm. Standart cavab. Ehtibar Pirverdiyev deyir ki, sədaqətlə xidmət eləmişəm. İnandırıram, Abilə Məhərimov deyir, sədaqətlə xidmət eləmişəm. Mən başa düşə bilmirəm. Necə oldu sən sədaqətlə xidmət eləmişsən, milyardları yığmışsan? Sənin cibinə xidmət eləmişsən sən. Hamıları, hamısı cibinə xidmət eləyir. Bəli. Və özdə bir söz deyim, əgər belə çox cibə xidmət eləmək davam eləyərsə, bu yaxşı nəticə verməz. Onda belə çıxır ki, sədaqət var dövlət yığmaq və ölkəni talamaqdadır. Bəli. Mən belə başa düşdüm. Çünki hamısı deyir ki, sədaqətlə xidmət eləmişəm. Çox belə, necə deyirlər, sevirəm xalqımı, millətimə sədaqətlə xidmət eləmişəm, camı da qurban eləməyə hazıram. Amma nəyi qurban eləməyə hazırdır, onu bilə bilmərəm. İskəndər Həmidovun müxalifətin zirvə toplantısı barədə yəqin ki, eşitmişsiniz, ayın 25. Buna münasibəti, yəni bir effekt verəcəkmi bu? Mən bəyək sözümün əvvəl dedim ki, mən müxalifətçi deyiləm, iqtidar nümayəndəsi deyiləm. Sadəcə olaraq mənim özümə məxsus fikirlərim var. Yəni, mənim əqidəmcə yaxşı olmalıdır. Mənim əqidəmcə, effekt verəsidir. Əgər virus olmasa işlərində. Şübhələr var ki, müxalifətdə monopoliya var. Yəni, bu onunla üst-üstə, çünki ora dəvət olunanlar barəsində deyilir bu sözlər. Bilmirəm mən. Mən nəyi bilirəmsə, mən oxuduğumun qulayım. Bilirsiniz, iki cür adam var. Adam var ki, oxuyur və savad sahibi olur. Məsələn, Aydın Məmmədov eşitmişdiniz də. Bu adam, amma bu adam oxumurdu, kitab oxuyan deyildi. Amma daxilində bu adamın, necə deyərlər, bədahətən hiss eləmək var idi. Mən bədahətən hiss eləmirəm, mən oxuduğumu deyirəm. Mən də oxuduğuma görə mən savadlıyam. Adam var ki, oxumadığına görə, hiss elədiyinə görə, intuisiyasına görə savadlıdır. O, böyük məsələn, vergidir. Təşəkkür edirəm, vaxt ayırıb suallarımıza cavab verdiniz. Çox sağ olun.
Bilmirəm, siz cavab verə bildim suallarınıza, yoxsa yox. Qan elədi. Yəqin ki, inşallah tamaşaçılarımızın da ürəyincə olar. Allah qoysa. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı keçmiş səfir İsfəndiyar Vahabzadə idi. Sağ olun, salamat qalın.